Ermənistan hərbçilərinin Laçın yolunda Azərbaycan sərhədçilərini və Rusiya sülh məramlarını atəşə tutması bu ölkənin baş naziri Nikol Paşinyan tərəfindən planlaşdırılıb. Bu fikirdə olan rusiyalı ekspertlər hesab edirlər ki, məlum plan Vaşinqtonla birgə hazırlanıb. Onda başqa sual yaranır. 2008-ci ilin avqustunda Gürcüstanı Cənubi Osetiya və Abxaziyada Rusiya sülh məramlarına atəş açmaqda günahlandıran rəsmi Moskva bəs indi niyə susur? Yoxsa vəziyyətin bu cür inkişafı şimal qonşumuzun planlarına uyğundur? Mövzunu Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov araşdırıb. Azərbaycan və Ermənistanın qarşılıqlı olaraq ərazi bütövlüyünü tanımaları, Paşinyanın Qarabağı Azərbaycanın ərazisi hesab etməsi haqqında bəyanatı, ötən ay Bakı-İrəvan münasibətlərinin normallaşması istiqamətində çoxsaylı diplomatik görüşlərin keçirilməsi və hətta sülh sazişinin imzalanmasının yaxın olması barədə xəbərlər əslində hərbi təxribatların olacağı ehtimalını artırırdı. Çünki Avropa İttifaqının təşəbbüsü ilə keçirilən Brüssel və Kişinev görüşləri mayın 25-də Kremldə keçirilən üç tərəf danışıqlarla müqayisədə daha uğurlu alınmışdı. Gəlin, hadisələrin bundan sonraki gedişatına nəzər salaq. İyunun 12-sində Xarici İşlər Nazirlərinin Vaşinqtonda keçirilməli olan danışıqları təxirə salınır. Amerika Birləşmiş Ştatları səfirliyi vətəndaşlarına Ermənistan-Azərbaycan sərhədinə getməməklə bağlı xəbərdarlıq edir. İyunun 15-də Ermənistan ərazisindən Laçın dövlət sərhəd buraxılış məntəqəsi atəşə tutulur. RİA Novosti, Komsomolskaya Pravda və İzvestiya kimi nəşrlər eyni vaxtda Vaşinqtondakı diplomatik mənbəyə istinadən güya Amerika Birləşmiş Ştatlarının Qarabağ ermənilərini Azərbaycanın antiterror əməliyyatı ilə təhdid edərək rəsmi Bakı ilə danışıqlara getməyə məcbur etməsi haqqında xəbəri tirajlayırlar. Özü də hərə öz diplomatik mənbəsinə istinadən. Amma xəbərin bu media resurslarına tezis şəklində və haradan gəldiyi açıq aydın görünürdü. Şimal qonşumuz təkcə məlum xəbəri dövriyyəyə buraxmaqla qalmır. Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarovanın briefingində Vaşinqtonun güya Qarabağ ermənilərini sülhə təhdidlə məcbur etməsi məsələsi qaldırılır. Zaxarova isə cavabında məlum informasiyanın onu şoka saldığını söyləyir. Посредник – это тот… Vasitəçi nizamlanmaya, harmoniyaya gətirməyə, tərəfləri barışdırmağa, dil tapmağa çalışan biridir. Yaxın tarixdə ilk dəfə olaraq belə bir məlumat görürəm ki, vasitəçi roluna iddialı olan ölkə vasitəçi olmaq yerinə digər tərəfi güc tətbiq etməklə hədələyir. Zorla, hədə-qorxu ilə, şantajla danışıqlar masasına oturmağa məcbur edir. Bu informasiya məni şoka salır. Rusiyalı ekspertlər də nədənsə hesab edirlər ki, Vaşinqton Qarabağ nizamlanmasına daxil olmaq və Rusiyanı oradan sıxışdırıb çıxarmaq istəyir. Və ona görə də Paşinyanla birlikdə bu təxribat planı hazırlanıb. Посольство США предупредило своих граждан заранее о том, что Amerika Birləşmiş Ştatları səfirliyi öz vətəndaşlarına əvvəlcədən Ermənistan-Azərbaycan sərhədinə getməməklə bağlı xəbərdarlıq edib. Bu o deməkdir ki, Amerika Birləşmiş Ştatları səfirliyi əvvəlcədən orada baş verəcək toqquşmanı bilib. Rusiyada hesab edirlər ki, Paşinyan bu təxribatı Birləşmiş Ştatlar və mümkündür ki, Fransa prezidenti Macronla koordinasiyalı şəkildə həyata keçirib. Paşinyan qəsdən hərbi toqquşma təşkil edir ki, Ermənistan ictimaiyyətində Rusiya sülh məramlarının güclüsüzlüyünü nümayiş etdirsin. Я вижу, что перенесли, например, переговоры в Вашингтоне. А я в них и не особо верю. Baxın, Vaşinqtondakı danışıqları təxirə saldılar. Mən qərbdə baş tutan danışıqlara inanmıram. Orada heç bir razılıq olmayacaq. Mən o vaxtlarda deyirdim. Heç vaxt ATƏT-in Minsk qrupuna inanmamışam. Bilirsiniz, Amerika Birləşmiş Ştatlarında da, Avropada da erməni diasporu var. Bəs niyə o zaman Minsk qrupu bu illər ərzində bu münaqişənin həlli üçün heç nə etmədi? Bəs kim bu münaqişəni həll etdi? Üç ölkə, Azərbaycan, Rusiya və Ermənistanın dövlət başçıları bu problemi həll etdi. Nə qədər ki, Bakı, Moskva və İrəvan birlikdə razılığa gəlməsələr, heç nə olmayacaq. Çünki tarix bizi belə mühakimə edib. Bəli, doğrudan da heç bir dövlət öz qonşusunu seçmək iqtidarında deyil. Lakin həmin qonşu ilə beynəlxalq hüquqa uyğun münasibətlər qurmaq və ədalətli olmaq artıq dövlətlərin öz əlindədir. Fərid Əkbərov, İTV Xəbər, Moskva.